Hə, Ayaz, de görüm mənə, böyük nədir? Large, o tələffüz etdim. Large. Large, large. Bəs şey nə yazılışı nə olur? Mən L, A, R, G, E. Kiçik, Kiçik, mini, mini, miniatür, ən böyük. Big S. Timsah, Timsah, kəl, kəl, kroka, krokodil, krokodil, C, krokodil nə yazılır? C, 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 R, O, C, O, D, İ, L, E. Ölçü, ölçü. Siz Yazılır, size, size deyilir. Normal, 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 normal. ən balaca. Small, Smallest. Nətər yazılır bilirsən? Small, small, S, Fiqur, figure, figur, figur idi. Ha, kolleksiya, Kolleksiya. Collection. Nətər yazılır? Bəli. C, O, Bəs mənim Misir necə Egypt. tələffüz olunur? Egypt. Egypt. E C H P T yazılır. Dəqiq. Egypt. Collection. İnşaat, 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 kəm, construct, construct, construction, construction, construction. De görüm. construction. Nətər yazılır? John, John, Construction. mən, Çətindir. Construction elə bizə construction. Construction. De görüm mənə plast, inşaat dedim, plastik. Plast, Avstraliya, mən, Avstraliya, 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 Avstraliya. Ən uzun. Ən uzun, long, Düzdür. Ən qısa. Short, Oldu. Hə? Short, Düzdür. Yazılışını bilirsən? Bəli. S, H, O, S. Misir. Misir, E, G, Y, O G, G, G. Egypt. E, G, Y, P, T yazılır. Yazılır, deyilir Egypt. Egypt. Qahirə. Qahirə, Qahirə. Kairo. C, A, I, R. Ay, sağ ol. Ən böyük. Ən böyük, big, L, o da var. La, large, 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 largest. Rekord. Nə? Rekord. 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 Üstünlük dərəcəsi. Superlativ. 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 Guinness dünya rekordu. Guinness World Record. Dəniz kənarı. Mən S, N, S, Seaside. Side. De görüm. Seaside. Dəniz sidi kənardasan. Nə deməkdir? Necə yazılır? S, S, I, A, N-dır. Yanlışdır. Mən S, mən seaside. Nətər yazılır? S, A, I-dir. Yox. Side. S, A, C, D. C, C. De görüm. C. Bir qabağındakı C sözünü deməlisən də. O da danışmırıq. C nədir? S, A yazılır. Dənizdir. Hə, C, D də kənar demək. İkisi bir yerdə S, A, C, D yazılır. Seaside deyilir. Qələm. Karandaş. Plan. Nə? Plan. Ay bala. Karandaş nədir? Karandaş ya. Plan. Plan nədir? Pen. Pen qələmdir. Bəs karandaş? Mən karandaş. Pencil. Pencil. Daha pis. Daha pis. Worse. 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 S, E. Zolaq. Zolaq, lan. Lane yazılır. Bəs nətər deyilir? Lane. Lane. Velosiped. Bir də? Bicycle. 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 Velosiped zolağı. Bicycle lane. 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 Bicycle. Qaydasız. Qaydasız. Irregular. Hansı? Hansı? Wheat. Which. Wheat. Nətər yazılır? V, H, I, C, H. Which. Düzdür. Yəni hər ehtimala qarşı deyəm, amma təkrarla inan. Yaxşı. De görüm mən. De görüm mənə. Üstünlük dərəcəsi. Superlativ. Superlativ nə yazılır? S, S, P, S, P, U, S, P, E, R, U, T, E, V, E. Lativi. Lativ. Superlativ. Superlativ. Rekord. Nə deməli? Rekord. Rekord, rekord. Ən böyük. Ən böyük biggest. Bir də. Ən biggest. Bir də var. Hə, bir də large. Est. Largest. Ən hündür. Ən hündür tallest. Sağ yazılır. T A L L E S T. Ən Qahirə. Qahirə Kairo. Nətər yazılır? C C I yox. C O A. C A I R O. Sayıram. Misir. Misir Egipt. E C Y P T. Ən qısa. Ən qısa shortest. Ş H S, O S. S H O R T E S T. Ən uzun. Ən uzun tal L longest longest L O N G Düzdür. E S T. Avstraliya. Avstraliya. A U S T R A. A L Ya. L. Toplamaq. Toplama collect K O L L E C O L C O L L O C T E C T. E C T. Collect. Collect. Plastik. Plastik plastik. İnşaat. İnşaat construction. Fiqur. K yox. Yox figure figure. Fiqur. Nətər yazılır? F I F U R F I G F I G R U R. Figure. Ən balaca. Ən balaca smallest. S M A L L E S T. Adi. Adi normal. Normal. Elə bəs. Ölçü. Ölçü sayı sizi. Timsah. Timsah krokodil C R O D E Cıra co deyilir. Cıra co deyil. Ən böyük. Ən böyük biggest. Ən yox, kiçik. Kiçik. Mini, Miniatür. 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 Miniçə. Miniatür. Ən böyük. Yox, böyük daha doğrusu. Böyük mən large. Ha, düzdür. Large. Guinness Rekordlar kitabı. Guinness World Record. Düzdür. C U C U N N Guinness. Guinness World W World R E K O Zord. Record. Dəniz kənarı. Dəniz Sisayet S E A S A I D CD. C D Sait deyilir, CD yazılır. Karandaş. Karandaş pencil P E N C I L Daha pis. Daha pis which yox Worse. Worse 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 V O R S E Zolaq. Bizim zolaq lane. Bicycle, bir də bicycle lane, bir də which. Which nədir? Which müəllim hansı? Nətər yazılır? V I C H Yanlış. V I V, V I C H. Which. E yoxdur. Bəli. De görüm. V I H C E, İ-dən yox. V, H. V H I C H. Which. Qaydasız. Qaydasız müəllim. Irregular. I regular. Irregular. Irregular. Regular, qaqulya. Regular. Qaqulya. Qaqulya. Aa. Öyrənmisən? Məşğul olmaqdan başlayıram. Buradan bura qədər. Bəli. Çox öyrənmisən axı. Bir səhv öyrənmisən. De görüm mənə ziddiyyət təzad. Kontrast. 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 Peçenye bişirmək. Bake cookies. Məsələn, For example. Birləşdirmək. Connect. Böyük yaşlı. Elderly. Yaşlı insan. Elderly person. Ən xoşbəxt. Happiest. Nətər yazılır? Happiest. Düzdür. Kvokka ilə kvokkadır. Planet. Planet. Baytar. Wet. Məşğul. Busy. Nətər yazılır? Busy. Malades. Bəs məşğul olmaqda ki, Be busy. düzdür. Vergül. Comma. Nətər yazılır? C olmama. Məşhur olmaq. Be famous. May böcəyi. Cockchafer. Cockchafer. Davam etmək. Continue. Qəribə. Strange. Davam etmək nətər yazılır? Continue. Düzdür. Özü kişi. O özü. Himself. Nəzərdə tutmaq, məna vermək. Mean. Man. Təkrar etmək. Başa düşməli. Repeat. Sağ ol bilirsən, Xudahafiz. Dincəlmək. Rest. Qarğı. Worse bad eyni məna. Bəd adi dərəcədir, worst müqayisə dərəcəsi. Worst. Sonra ağac bilirsən. Tree. Qarğa bilirsən. Qarğa quzğun. R Rind nə? Raven. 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 Raven yazılır. Raven. Raven. Ucadan. Loudly. Dəfə. Times. Görünmək. Look. Baxmaq nədir bəs? O da look. Bir də look. Look at. Ev tapşırığı. Home task. Dəhşətli. Terrible. Terrible. Cəhd etmək, çalışmaq. Try. Düzdür. Qoşulmaq, hey. Kitabı. Join. Qayıdan çalış. Join. Düzdür. Hissə, part, hissə. Part. Getmək. Getdi yəni. Went. Ay. Moon. Əslində bunu yox, Zemunda bilirsən ki, Bəli. artıq vahidlik bildirənlərdə yaşlı neçə yaşlıdırsa. Yell. Yəni burada sən də yaşlı deməkdir, qoca mənasında yox. Yəni neçə yaşın Yaşın varsa. Yumru, Round. bir neçə, Some. qışqırmaq, Shout. nətər yazılır? Small. Düzdür. Daha kiçik. Small, smaller. Ya, ağlamaq, qışqırmaq. Cry. Düzdür. Dəhşətli, Terrible. düzdür. Düzdür. Inter. Öyrənmisən? Firavan. Keçən dəfə kim öyrənmisən Firavan? Mən keçən dəfə. Hə? Keçən dəfə kimi. Yəni, keçən dəfə öyrəndiyin kimi öyrənmisən. Hə? Böyük, Large. mini, kiçik, Miniatür. miniçə. Böyük nətər yazılır? Böyük L R G Bəs miniatür? M I N I A T Turi. Ən böyük. Ən böyük. Big, big, Biggest. Largest da var, düz. Timsah. Largest. Krokodil. Crocodile. Codile. Crocodile. Crocodile. Ölçü. Ölçü say yox. Sa Say sayız. size. Nətər yazılır? S I Z E. Normal, adi. Normal. Gəldi, 3 gün çək. Normal. Ayda bu işıqlar. Hə, Normal. düzdür. Sakit. Fiqur. Fiqur elə fayda. Fiqa. Nətər yazılır? F F İ. I U G Figure. Figure. Ha, sağ ol. Plastik bilirsən. Plastik. İnşaat. İnşaat construction. Jones. Construction. Yox. Construction. Bu hərfidir. Construction. Toplamaq. Toplamaq collect. C O L E, C, T. Ən uzun. Longest. Longest. Ən qısa. Shortest. S H O R T E S T. Misir. Misir. Egypt. E G Y P T. Qahirə. Qahirə Kaur. Kaur. Hə, düzdür. K C R O O. Cairo. Cairo. Ən böyük. Ən böyük. Biggest. Largest. O da var. Biggest. Ən hündür. Ən hündür. Tallest. T Rekord. A L L E S T. Allest. Denmə T A L L E S. Rekord. Rekord elə rekord. Rekord. Üstünlük dərəcəsi. Üstünlük dərəcəsi Superlativ. Superlativ. Bəli. Lativi. Superlativ. Guinness Rekordlar kitabı. Guinness World Record. Dəniz kənarı. Seaside. S S E A S I D E. Karandaş. Pencil. P N S I L. Zolaq. Zolaq line. Yox, adam Lane yazılır. Lane. Deyilir leyin. Lane. Daha pis. Daha pis. Worse. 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 W ilə. Velosiped. Bicycle. Nətər yazılır? B I Y C. Bic. Bic. Yıc. B B Y C. Bic. Bic. Y Y C Y C L. L. Nə oldu? Bic Y C L. Velosiped solağı. Bicycle lane. Line. Bicycle. Lane. Bicycle. Qaydasız. Irregular. I R R E Q L. Hansı da ki? Hansı ki which. Yox, which. Which. Which düzülür. Mən necə dedim? B R E C. Ha, nə yaxşı bunları yaxşı öyrənmisən. Nə yaxşı öyrənmisən ki? Bir şey öyrəndim. Və soruşuram da, keçən dəfə bir şey öyrənmişdim. Məhəmməd, hazırsan? Bəli. De görüm mənə. Üstünlük dərəcəsi. Superlativ. Superlativ. Super. Superlativ. Rekord. Rekord, rekord, rekord yazır. Böyük. Böyük, biggest, biggest. O ən böyük. Bəs böyük nədir? Large, Düzdür. Nətər yazılır? La, A R. C L A R C E S-dir. O ən böyük. S varsa ən böyükdür. S yoxdursa sadəcə böyükdür. Hə. Large. Kiçik. Kiçik small smallest. Ay bala, S varsa əndir. Ən olur. Hə, bəli. Mən sadəcə kiçik soruşdum. Small. Hə. Bir dənə də var. Miniatür. Miniatür. Mini, nətər oxunur? Miniçə. Miniatür. Sonra timsah Timsah krokodil. Cro C C dili. Ölçü Ölçü C Z Yazılır. yazılır. C, say size deyilir. Normal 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 normal. fiqur Figur figure. nətər yazılır? Figur elə. Cure. Kolleksiya. Kolleksiya. Collection. Collection collect. Tion. Tikin, inşaat. İnşaat Kans. construction. Nətər yazılır? Construction. Construction. Plastik belə Plastik. toplamaq. Plastik. Toplamaq. Kol. Collect. Yox. Collect. Collect. Nətər yazılır? Collect. C, T, collect. Ancaq C-dir burada. Avstraliya. Avustralya. Düzdür. Nətər yazılır? Avustralya. Avstraliya. Ən uzun. Ən uzun longest. Orada nə işlənir? Ha, zera. Zera yox. Longest. A zera. Suala salıb da deməmişik. Sual cümləsi R, Z, R kesir qabağa. Ən qısa. Ən qısa long shortest. Nətər yazılır? Shortest. Düzdür. Misir. Misir Egypt. Egypt E C Y E, G, E C Y P, P T. Qahirə. Qahirə Kairo. Kairo. Yaxşı. Cairo. Cairo. Guinness dünya rekordu. Guinness World Record. Rekord. Dəniz kənarı. Dəniz kənarı Seaside S E A C D. Karandaş. Karandaş, pencil, pencil. Daha pis. Daha pis verse, verse deyilir, V yazılır. Vorse. Verse deyilir. Vorse yazılır. Verse yazılır. Zolaq. Lane. Lane. Velosiped. Bicycle. B. Bic. B. B. C. Yaxşı, hansı? Hansı? Which. V, V, H, I, yox, V, H, I, C, H. C, H. Qaydasız. Qaydasız irregular, I, R, R, E, C, U. C-lar. I, R, R, E, C, U, L, R. Ha, düzdür. Sonu mən, sonu mənimdir. Bəli. Əzra. Elə ah çəkdim ki, ürəyim ağrıdı. İstəyirəm soruşmayım səndən. Mənim crayons nədir? Hə? Crayons. Cırı 10, 10. Cırı, Ay cırı, onu. ay, onu, s. Krayonda vali. Nə? Böyük dərələr olur. Vahə. Hə, sağ ol. Böyük qıralar dağ olur, ortası belə. Hə, hə. Onda orada şey, cəmdir, o, krayon. Cəmdədir, S varsa, hə. 108. Hara öyrənmisən? Biologiya, fizika. Pa. Elə onlar elə biologiya, nə çətin şey öyrənmisən. Mən ora verməmişdim axı. Dedim ki, onsuz fənn adlardır, hamısı eyni şeydir. Bəli, dediniz bizimlə bərabər. Yaxşı, de görüm mənə fizika. Fizika deyil. Fizikadır, elə deyil axı. Yanlış. Physics. Fizik. P, I, Danışma. Fonetika. Nə? Fonetika. Fonetika, fonik, Fonet. fonik. S. Fonetics. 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 Arkası da cəmlidir. S odur ki, cəmli deyil. Elm adlarındakı S təkliyi bildirir, cəmliyi bildirmir. Riyaziyyat, Riyaziyyat, in matematik. Mathematics. Ədəbiyyat. Ədəbiyyat, labri. Ya, danışma! Evet. Alan 3-dən 5-dən söz öyrənib, o da söz deyir yerdən. Coğrafiya. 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 Əl aşağı sal. Coğrafiya. Geografi. Hə, coğrafiya. Tarix. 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 Tarix hay Allah. T T Əl aşağı sal. Sözdə. T Nə? T Danışma. H ilə başlayır. Hına. H, H. H Hə. Danışma. Bu nədir? Söz karlamır sizə. H Yanlış deyirsən. History. İstoriya dilləri bizdə də ki bir əgər iş alınmır, uzun çəkir deyirlər bu əməlli başlı istoriya imiş ki. Tarix. Tarixdir ki başdan bax. İqtisadiyyat, İstiqlaliyyət. iqtisadiyyat. İnformat. Yox. İnformatika necə iqtisad? İstiqlaliyyət. Azərbaycan dilində o sözü deginə. Danışma da, bu nədir? Yerdən ay bala. Mən neçə dəfə deməliyəm sizə? Mən bu ərzaq ilə məşğulam, hamı saç durmalıdır da. Deyəm görək Azərbaycan dilində desin. Deyirəm, danışma. Çox Allah and olsun, belə absuz Quran and olsun. Bu dəqiqə 3 saniyə keçməyib üstündən. Deyirəm sakit, yəni elə yerdən danışırlar. Deyirəm mənə. Həmin o söz nə? İqtisadiyyatdır. İqtisadiyyat. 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 Deyəmirsən Azərbaycan dilində. İqtisadiyyat. İqtisadiyyat. Ay, ay bala, sakit. İstiqlaliyyət. İqtisadiyyat. İqtisadiyyat. Azərbaycan dilində cəməl deyəmirsən bundan. Nədir o bilirsən tərcüməsini? Nə? Tərcüməsini bilirsən? Economics. Economics. Ekonom deyirlər, ekonom. Bəli. Ekonomiya, ekonom durum, iqtisadi durum. Kimya. Chemistry. Ha? Chemistry. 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 Tarix nə oldu yadından çıxdı? Tarix oldu. Bir dəqiqə tarix. İşləyirdilər. İşləyir. İş uzun çəkəndə bizim dildə deyirəm də, yəni oxşar sözdür, ona görə deyirəm. Dəqiqə deyil. H, H, history da. History. History, istoriya, history. Ədəbiyyat nə oldu? Ədəbiyyat, ədəbiyyat. Ədəbiyyat. Libre. Yox. Ədəbiyyat şey. Library kitabxanadır. Özü də library'dir, o library deyil. Literature. Əziz 5 dənə 10 dənə sözdür. O da öyle cavab verir. Hamısı da ki oxşar sözlərdir. Ha, 15 dənəsi eyni sözdür. Biologiya soruşsan deyirsən biology. Nə bilim coğrafiya, geografi. Hamısı eyni sözdür. Onunla belə zəif oynayırsan. Gələn dəfə 109-dakı səhifədəki öyrən 109. 11, 6, 17 dənə söz çox deyil. 11 dənəsini öyrən. Buna bax, hey, buranı. Asan sözlər, heç olmasa bunları öyrən. Sakit. Danışmırıq, hey. İnşaat. İnşaat, inşaat, crodile. Krodil. Ay, burada krokodil, krokodildir o heç. Həm də elə deyil. Baş. Construction. Construction. Kolleksiya. Kolleksiya, kolleksiya. Collection deyirlər ona. Collection. Collection. Nə yazılır? Collection. Fiqur. Figuri. Figur. Ən balaca. Ən balaca smallest. Normal, adi. Normal. Ölçü. Ölçü. Size. Yazılır. Nətər deyilir? Size. Timsah. Timsah. Krokodil. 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 Yaxşı, böyük. Böyük, böyük, biggest. O ən böyükdür. Özdə S Large. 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 Kiçik, miniatür. Kiçik, miniatür. Miniatür. Miniatüri. Ən böyük. Ən biggest. Nətər yazılır? B G G E S T. Plastik. Plastik. Toplamaq. Toplama. Nədir? Kol Kollektivi. TV yox, kollekt. Kollekt. Nətər yazılır? Co TV. TV yoxdur orada. C R C T. R da yoxdur. C O L L. E, C. Mənim iki dənə ki. C O L. S atanda cəmlə. C C qoşalaşır. İndi hə, bu ikisi üç hərflərdə hə. Yaxşı, bir hecalarda. Bir de görün mənə. Qısa, Qısa, shortest, shortest. ən uzun. Ən uzun, ən uzun, longest. Düzdür, Avstraliya. Avstraliya. A U A U Australiya. Avstraliya. Misir, Misir, Egypt. Egypt. Nətər yazılır? Egypt. Hərf hərf. E C P Y, T. P, T. E C Y P T. Qahirə, Qahirə, Cairo. Kairo. Kairo. Ən böyük. Ən böyük, tallest. Bir də tallest ən hündürdür. Bəs ən böyük Longest. o ən uzundur. Ən böyük Ən böyük. largest. Large. Largest. Est varsa ən deməlisən. Yoxdursa elə sözün özün deyirsən. Nə dedin? S varsa nədir? Large çatırı. Ən. Ən şəkil çatırı. Ən deyirsən qabağında. Ən deyirsən qabağında. Small nədir? Small balaca. Small S nədir? Ən balaca. Üstünlük dərəcəsi. Üstünlük dərəcəsi superlativ. Evet. Günəş Guinness dünya rekordu. Guinness. Ay bax yazıcı da şey də görüm mənə. Guinness rekord. World World record. Dəniz kənarı. Dəniz kənarı. Siyasi. Sid. Birinci Sidi. oxunuşundur da. Sidi. Şey də oxunmur, yazılır. S A S Yazılır. E Ay A bala, D. Oxunuş. Sid. Seaside. Side. Yazılışı nətər olur? Nədir? S A S D. Karandaş. Pencil. Daha pis. Daha pis. Worse. Nətər oxunur? Varsa. Varsa oxunmur, worse oxunur. Worse. Worse, worse. Zolaq. Zolaq lane. Lane. Velosiped. B C Y C L lane. Velosiped nətər deyilir? By nədir? Bikes nədir? Lane. Zolağı soruşmuram, velosiped. Velosiped biki. Bike. Elə bike da deyilir, bir dənə də bicycle. Bicycle. Qaydasız. Qaydasız irregular. Hansı? Hansı which? Nətər deyilir? White. White deyilmir. Which. Which deyilir, nətər yazılır? V H I C H. Tez gəl. V H I C H. Qrammatika nə idi? Səkinə, Yazı vermişdiniz. Mən gəlməmişdim ancaq yazmışdım. Səkinə gəlməyib. Mən gəlməmişdim. Səhifəmiz neçədir? Səhifə 305. De görüm mənə, hə? Hə, Qayda. Zeris, zeris nə deməkdir? Zeris var, zerar da var. Bəs fərqi nədir bunların? Zeris, zeris təkdə işlənir, zerar cəmdə işlənir. Düzdür. Ayaz, zerisdən sonra nə gəlmir? Hansı artikel gəlmir? Danışmırıq. Zeris zerardan sonra nə gəlmir? Hansı artikel gəlmir? Demə. Necə? Mən demə. Yaqub, Yaqub deyəcək. Yaqub deyəcək. Z gəlir. Ha? Z gəlir. Gəlir? Gəlir. Ha, sağ ol, Z gəlmir. Düzdür. Kitabı açıb qoyulur mənə. Baxmadım. Keçmişik də müəllim. Bilirəm də keçmişik. Mən də indi soruşuram da. Mən də indi soruşuram. Etirazım var Yaqub. De görüm mənə. Bəs var idi nədir Ayaz? Z. Hə? Mənim Z. Ay bala, birinci möhkəm danış. İkincisi də dəqiq cavab ver. Nətər oldu? Nə var idi deyirəm mən. Var idi keçmişində. Yaqub, Mən nə? var idi nədir? Məndən deyim. Var idi. Zeris də. Mən deyim. Zervor, zervos. Ay, was-la nə deyirsən sən? Bir də cavabı ver görüm. There is There is elə var deməkdir. Mən onun keçmişini soruşuram ki, var idi nədir bəs? Bilmirsən ki, is-lə are keçmişi. Var bilmirəm. Bəs niyə cavab vermirsən? Qrammatika. Qrammatika. Oxumusan qrammatikanı? Niyə? Eşitmirəm. Niyə oxumamısan ki? Mən bu boş yerə baş sallam bəs. Hə? Ay bala, niyə oxumamısan qrammatikanı? Cavab ver də mənə. Səbəb nə idi? İşin var idi, başa düşməmsən. Sonra nə bilim, ürəyin istəməyib oxumaq. Səbəb nə idi ki? Vaxt çatmadı. Vaxt çatmadı. Yəqin ki, testi də işləməmsən, hə? Zero has işləmir, valla. İşləməmsən, hə? Niyə işləmirsən? Sən özün bilərsən. Ey, ay bala, bura bax. Bəli. Nətər sən? De, de görüm mənə. Stolun üstündə kitab var. Stolun üstündə kitab var. Hə. Stolun üstündə kitab. Stol müəllim. Table. Zəhrimar table. Birinci cümlə ilə başlamalıdır. Stolun... Əllər aşağı. Ha, var. Ha, varla başlamalı. Stolun üstündə kitab var. Ha. There is. Is, There is. e. Sonra E, te, kitab, stol var. Şey. Sonra nə var? There is a book. Sonra müəllim table. On the table. On the table. Bəs üstündə harada qaldı? Üstündə. On the table. On the table. Onun üstündə deyil. Söz önü deyil. Sözün önündə işlətməlisən. Table'ın üstündə işlətməlisən. Qabağında işlətməlisən də. Sən sadəcə table nədir? Sən desən kitab var, nə bilim, stol. İnkarı necə olur bunun? Mənim içəri There there is. Sonra? There is. Sonra a book. İmkanı. Ay, There is. Is. ay, oxumamısan da. Mən oxum, azmaz oxumuşum. Niyə görə azmaz oxumusan ki? Niyə görə azmaz oxumusan da bala? Hə? Azmaq oxumaq üçün gəlsən bura. Azmaz oxuyursan, azmaz yazacaqsan da testdə. Az boş yerdə dama dəqiq oxu gidan. 200 də. Nə olur Yusif? There is not olur. Ay sağ ol. There are not. Ay, ikisi də are not olur. Bəs şey nə tər olacaq sualı? Mən sualı isə mənə burada did keçməlidir qabaq. Did var ki burada. Yox, there are keçməlidir. Are keçməli. Nə tər olacaq yəni? Are, there, Ay sağ ol. Və yaxud da are-la is də ikisi də qabağa keçir. Keçmişi nə oldu? Keçmişi nə are oldu? not. Keçmiş deyirəm. Hə, Keçmişin, keçmişi there-in keçmişi nədir? there is was was were. Yəni is-in yerinə qoyacaqsan. Was were. Was qoyacaq. Təkcə was qoyacaqsan da. Çünki is-in keçmişi was idi. Bəs were nəyin keçmişidir? Were isə are. Demək are olanda there are-dırsa var var deməkdir. Bəs there were nə deməkdir? Var idi. İdi. Yağmur, gələcəyindir. There will. Fiso, Bəli. Şəv olmazaq. o demirəm. Will-dən sonra heç nə gəlmir. Be. Biri niyə demirsən ki? There will be. Var olacaq. Olmaq nədir? Be-dir də. There will tək işlənmir. There will-dən sonra nə gəlməlidir mütləq? Be gəlməlidir. De görüm mənə. Bu gün parti var. Nə? Bu gün parti var. Bu gün parti var. Parti varsa there is parti var. Gözü çəkməyə Yaqub kitabdan. There is a party today. Fiso da var idi. Var idi. There was a party today. Bu gün olacaq parti. There will be a party. Yaxşı, bu gün parti olacaq. Bəs dedim, mən deyirəm ki, olacaq. Sual verirsiniz. Will there be a party? Yenə xeyir olmayacaq. Olmayacaq. Bu gün parti olmayacaq. Have got has got nə fərqi var? Have got has got mən sahibəm ona. Məndə var o. There is there isə hardasa nəsə var. There will not be a party today. It is nədir? It is bu. Budur. Budur. İçinə nə, içini yerinə nələr qoymaq olar? Yerinə hava. Məsələn, it's a Hava, cold, məsafə. hava soyuqdur. Bəli. Hava, məsafə. Məsafə də Bəli. qoymaq olar. It's, Vaxt da qoymaq olar. It's a kilometr. Kilometr. It is 5 kilometers, 5 Hava, kilometr. vaxt, məsafə. Okay, yaxşı. Bu qədər burada yox. Tərk olur. Bəli, bilirəm. Arxada var. 5 305-dəsən. Ya şey, de görüm mənə. Zeris nə oldu bildik? Zeri sual. Zer anybody görsək cümlədə, anybody görsək cümlədə, həmin cümlədə İnkar tamam. inkar olmalıdır. Çünki anybody bilirsən anybody inkarı tərcümə. Anybody heç nə. Heç kim. Heç Heç kim. kim. Heç kimdə, heç nə anything-dir. Ümumiyyətlə enlər olan yerdə, zerisdə inkarı götürürsən. Var nə deməkdir? Zeri sera. Cəm Həqiqət həqiqət də var. Zeri sera. var idi. Var idi. Zere were. Were was were. Ha, Zere was zere. Sualda bunlar nə edirlər? Qabağa keçirdən was Bəs zere will be də sualda nə qabağa keçir? Will keçir, bir qalır. Bir qalır yerində. Okay, de görüm mənə. Sabah parti olacaq. Sabah. Sabah parti olacaq. Will there will be a party sabah tomorrow. Tomorrow yesterday demək istəyirdin. Xeyr. Niyə? Hə, bilmirsən yesterday tomorrow fərqi. Yesterday. Sabah parti olmayacaq. Sabah parti olmayacaq. There will not be a party Tomorrow. Bəs deyə bilərsənmi? Sabah parti olmayacaq. Will Həm inkar, həm də sual. o. İkisi eyni anda. Will not keçəcək Bəli, qabağa. ikisi bir yerdə Will keçəcək. not there be a party tomorrow. Ay, sabah parti olmayacaq. Bəs sabah parti olacaq. Will keçəcək qabağa. There Will there. Yo, will there be a party Yaxşı, tomorrow? dünən parti var idi. Dünən parti var idi. There dünən. There was a party. Dünən partilər var idi. Dünən partilər vardı. There were a party. E. Yo, there were Parties. parties. Z gəlir, Z were'dən sonra. Xeyr. Ha, malades. Gələn, saat 10-dur. Saat 10-dur. Yox, is. It is. It is It nə? is 10 o'clock. O'clock. Yaxşı. Mənə az cümlə düşdü. Mən ki, üç Dünən, cümlə. dünən hava buludlu idi. Dünən hava buludlu idi. Dünən hava buludlu idi. It is. Aha, it is niyə ki, dünən deyirəm. Dünən Is niyə, da bala? Is niyə? Yox, was. Were, Was deməlisən də. Was. It was. It was Cloudy cloudy yesterday. yesterday. Ay, Məhəmməd, var nə deməkdir? Var, zere sera. Ay, fərqi nədir bunların? Kitab baxa. Nədir bunların fərqi? Bunların fərqi o. Biri vardı, biri vardı. Yox, biri var. Biri yox idi. Ay bala, biri var idi, biri yox idi. Bir Biri dənə cəmdədir, biri təşlədir. yaşlı bir qoca kişi yaşayırdı. Elə demək istəyirsən? Xeyr mənim. Bəs bilmirsən Zeri-Seranın fərqi? Bilirəm. Nədir fərqi? Təm tək cavab. Bir tək biləcəm. Bəs niyə görə cavab vermirsən ki? Hə? Bilmirsən izlə arın fərqi nə? Bilirəm. Arzəmli istəyir. Yəni Zerisdən sonra gələn isim təkdə olmalıdır. Zeri A-dan sonra gələn ilk isim cəmdə olmalı. İlk isim, ha, birinci gələn isim. Danışmırıq. Məhəmməd, necə deyərsən? Var idi. Var idi. Hə. Bir dedim, hamısına cavab verdim Firavun. Ehtiyac yoxdur. Yaqub desin, var idi. Nə bilim var. Z Z was. Bir də Z Z was. Z bir də vermir. ikisi də ola bilər. İkisi də var idi deməkdir. Ay, izlə arı keçmişə çevirə bilmirsən. Məhəmməd, Bilirəm. Mən də mən gəlməmişdim. gəlmişinə tez getdin. Hey, izlə arı keçə bilmirsən keçmişə. Bilirəm. Nə demirsən izlə arı keçmiş? Bəs var olacaq nədir? Var olacaq. Zerə will be. Hə, bu gələcəkdir. Keçmişi nətər oldu? Keçmişi yox. Zerə are zerə is zerə. O var idi deməkdir. İdi. Zerə was zerə were. Yaxşı. Sual cümlələrində hansı nə olur? Necə olur sual cümlələri? Zerə is keçir qabağa. Zerə is keçir, yoxsa nə başıma dəqiq də yenə. Is keçir də qabağa. Bəli. Zerə is yox. Bəli. Is keçir qabağa. Zerə is onsuz da cümlənin əvvəlində gəlir. Zerə qalır is keçir. Ha, sağ ol. Bəs are da keçir də, yəni is-dir, Bəli, are-dır, zerə is, was-dur, were-dur. will be. Bəs zerə will be-dən nə keçir qabağa? Will be. Will be. Bəli. Bir də keçir. Bir keçir. Bir keçir, bir. Bir qalır yerində də. Belə oxumamısan ha. Oxumuşam. Yaxşı, de görüm mənə. Stolun üstündə kitab var, necə tərcümə eləyərsən? Stolun üstündə kitab var. Aha, Zerə is aha. stolun üstündə kitab. Kitab E, E, bu. bu. Nə varsa onu deyirsən. Harda olduğunu sonra deyirsən. Kitabın üstündə On Z. on Z table. Yaxşı, de görüm mənə. Otaqda şagird. Elə o da üstünü deyir. Otaqda Hə, şagird üstünün var. işlərə. De görüm mənə. Otaqda şagird var. Zerə is Aha. şagird var. Zerə is otaqda. Room Nə varsa onu deyirsən də. Nə var? Şagird var. Şagirdidən sonra. Student, Ha, student otaqda. otaqda in the Ay, sağ ol. Zero. Room. İn deməlisən daha dəqiqə görə. Yaxşı, otaqda şagirdlər var. Şagirdlər. Zerə are Aha, Zerə are Ebu yox. Otaqda şagirdlər. şagirdlər var. Zerə are students Ay, sağ ol. In İnzi. Bəs yaxşı, şagirdlər var idi, necə deyərsən? Var idi. Keçmişə sonra. Zerə Bəli. was Bax indi. O was-u deməyi düz deyirsən, amma şagirdlər demişəm mən, Hə, şagirdlər. Zerə were Aha, Zerə were aha, şagirdlər students aha. students in the room. Yaxşı. Heç şagird yox idi, necə deyərsən? Şagirdə otaqda heç. Zerə is not Aha. şagirdlər Yox, idi dedim də mən. Bəli. İdi dedimsə, Zerə were Zerə were not were not student. Eyni dedik. Yaxşı. Zerisindən sonra kəmiyyət bilən sözlər keçmişik də meyni var. Hansılar gəlir? Zerəsindən sonra muc yazılır. Maçdır, mucıq deyil o. Maçdır. Sonra nə gəlir? Sonra Little. little sonra Təkrar olan little, a little, Bəli, little, a little nədir? bir Az biraz. Az biraz. A lot of nədir? A lot of çoxlu. A lot of gələ bilər zerisindən sonra. Bəli. Hər ikisinə gəlir. Hər ikisində gəlir. Çünki a lot of həm sayıla bilər cəm gətirir, sayıla bilər tək gətirir axı. Bəs zerə R-dan sonra nə gəlir? Zerə ana, zerə word-dan sonra. Zerə arla zerə word'dan sonra Necə isim gəlməlidir? Tək cəm? Yox, cəm. Ay, sağ ol. Many gəlməlidir yoxsa much? Many. Many. Çünki many cəm isimlərinə işlənir ona görə. Few gəlməlidir yoxsa little? Few. Few. Few gəlməlidir yoxsa a few? A few. Few gəlməli deyil, hə? Mənə few gəlməlidir. Çünki İkisi few də gəlməlidir. cəmlədir. İkisi də gəlməlidir. A few təkdir. O üçün deyil. İkisi də gəlməlidir. Ay bala, few ilə a few ikisi də cəmliyi bildirir. Fərqi yoxdur. Prosta fərqi odur ki, few az deməkdir, a few biraz deməkdir. Yəni few olduqca az mənasını verir. Hə. Bir gələ bir zerisindən sonra, zerə R-dan sonra bir gələ bilər, zerə R-dan sonra. Bir. Zerə R-dan sonra bir. Xeyr. Çünki cəmləyə bilir. Cəmləyə bilir. Gəlsə gəlsə 2, 3, 4, 5 bunlar gəlməlidir. Okay. Əza, Bəli. söhbət nədən gedir? Söhbət düzdür. Şu müəllim Yəni bu dərsimiz nədir? Dərsimizin adı nədir? Dərsimiz bir dəqiqə təqvim cümlə. Hə, tipli cümlələr. Hə, tipli cümlələr. Tipli, nə tipli? Nə tipli? Necə? Nə tipli cümlələr? Zeris zera. Zera, ay sağ ol. Zeris nə deməkdir? Zeris var. Zera nə deməkdir bəs? Zera vardı. Ay, ikisi də var demək. Bunların fərqini bilirsən? Bunların fərqi müəllim. Orada müəllim zeris Zeri serada olacaq. Mənə deyirsən. Özü dedi. Yox. Ha, ikisi də cəmdə olur. İzlə Ha, arda. yox, yox. Biri cəmdə olur, biri təkdə. Hansı təkdir, hansı cəmdə? Zeris cəm təkdə olur. Ay sağ ol. Ha. Zera. Zerada tək cəmdə olur. İndi çölə çıxanda əzza ikisi bir-birinizə çırpacaq ha. Mən nə varım? Sakit də biraz. Mən nə varım ki? Sən Yaqub sən nəyə gülürsən? Camaat sənə gülür deyib yağları. Hə, sən özün dedin. Sən kimə gülürsən ki? Gör indi bu ağılıdır da. Keçmişin bilirsən? Keçmişin bozvu. Ay sağ ol. Zera voz, zera vör. İkisi də bir yerdə. Amma zera olmazsa voz vör sadəcə idi deməkdir. İdi. İdi. Nə bilim qırmızı idi, maraqlı idi. Zera nəsə mənim? Zera voz var idi. Voz isə təkcə idi. Bəs təkcə Z nədir? Zera. Z ora. Təkcə. Ora orada. Ay sağ ol. Ora orada deməkdir. İndi zera ilə voz ikisi bir yerdə olur. Var idi. Var idi. Var idi ikisi bir yerdə. Hə, sifət keçdi. Ha. Oy olsun deyə bunu biz nəsə keçdik. Çox asandır. Yaxşı, deyə bilərsən ki, kitab var idi. Kitab var. Kitab var. Hə. Orada olacaq zer. Yox. Is. Hə, Zeris book. Ya, e-book da. E-book. Zeris Ay, e-book. Bəs kitablar var deyəndə Zera, ay sağ ol. Zera e-book. Yox, E-nin də oradan da gedir. Cəm olduğuna görə Cəm olduğuna bookun görə da axırına S. S artırırıq. Nə olur? Olur Zera e-books. E düşür də. Hə, Zera books. Yaxşı. Ey, ey. Yaxşı. Gələcək necədir bilirsən? Var olacaq necə deyilir? Var olacaq. Var o, din Gələcək. gələcək. Fikirləşsən bilərsən. Gələcək. Gələcək zaman. Will də. Hə, bir şəl. Ay sağ ol. Will be şəlbi. Amma burada şəlbi deyə bir şey yoxdur. Sadəcə will be-dir. Yəni olacaq zerə will be. Zera will be. Nə deməkdir zerə will be? Zera will be mənim var dedim. Olacaq. Var. Var olacaq. Aydındır. There is, zera ikisi də var deməkdir. Zera was, there were ikisi də var idi. There will be isə olur, var olacaq. Təkrar eləyə bilərsən. Zera is, zera. There is, Zera there zera var. Var. Zera Zera were, was, zera was, was, var var idi. idi. Sonra Aha. zera There will zera will zera be. Zera will be var, var olacaq. Var olacaq. Ay cəmdətdə. Zera zera will be-dən sonra tək isim gəlir uşaqlar, yoxsa cəmi isim kim deyər? Cəm. Cəm də gəlir. Tək. Tək də gəlir. İkisi də İkisi də gəlir. gəlir. Çünki bunun G aidiyyəti yoxdur. Gələcək zamandadırsa əgər, həm tək, həm də cəm verə bilərsən. Necə deyə bilərsən ki, var olacaq. Nə bilim, məsəl üçün də sabah parti olacaq. Sabah parti olacaq. It is. Zerə. Hə, zera Zerə, Zəyə. Hə, zeya v Bax, bax, biz gələcəkdən danışırıq. Gələcəkdən danışırıqsa, Zera will be parti, ay sağ ol, sabah. Sabah da şey, Tam tamam. Yox, hə, tamam. Tamaro, ay sağ ol. Yaxşı, dünən parti var idi. Necə deyərsən? Dünən parti zeri Aha. zeri Sonra bax dünəndən danışırıq, keçmişdən danışırıq. Yesterday. Yox. Dünəndən geçdə düzdür, amma Hə, yesterday. keçmişə sal da zerizi. Did. Did. Bax dedik axı biz zerizdə nə olur? Z Z V V cəm olardısa, Z Z is. was. Was. Was, bax indi mən təkcə partidən danışmışam deyə. Nə deyirsən ona? Zero was. Amma partilər desəydim nə deyəcəkdin? Zero V. Ay sağ ol. Keçmişdən danışanda ha. Bax indi deyirəm, indi parti var deyəndə nə deyəcəm? İndi parti var deyəndə olacaq zero V. Bax, keçmişdən danışmıram axı. Zero is. Ay sağ ol. Bəs indi partilər var. İndi partilər var. İndi parti, indi parti. Cəmdədir. Zero, Ay, zero. Vör niyə deyirsən? Hə, Axı, keçmişdən danışmadım axı. İndi parti var necə olur mən Əza? İndi parti var, olacaq orada zer Zera. Danışma. İndi parti var. Bir dənə. Zeris. Ay sağ ol. Vəsə. Bir dənə parti var da. Bəs indi çoxlu parti var. İndi çoxlu parti var. Burada olacaq zera. A, zera ar. Zera ar Partis. partis. İndi de görüm mənə, dünən bir dənə parti var idi. Zera v. Bax, vör niyə deyirsən? Təklikdən Hə. gedir. Zera is. İz indiki də axı. Dünən, ya dünən parti var. Dünəndən danışıram. Danışma. Yes. Dünəndən danışıram və təklikdən danışıram. Were cəmdir. Zero. Is təkdir, amma indiki zamanda. Mən Zero was. Was. Zero was nədir? Zero was keçmiş. Keçmişdə var idi də, yəni. Zero was-dan sonra tək isim gəlir, cəm isim. Mənim tək. Tək gəlir də. Dünən parti var idi, nətər? Bir dənə demişdim. Bir dənə demişdim. Hə. Dünən bir dənə parti var idi, necə deyəcəyik? Dünən parti var idi. Zero was. Ay, sağ ol. Zero was party. E parti. E parti. Bəs dünən partilər var idi, necə deyəcəm? Zero were. Ay, sağ ol. Zero were Part. parties. Ay, sağ ol. Bəs parti olacaq deyəndə Zero Zero were. Were niyə ki, gələcəkdən danışıram. Zero Will be. will be. Zero will be party. Pis. Okay. Nə cümlə vermirsən? Hə, de görüm onda mənə. Sözüm. Hə. De görüm mənə. Supda deməli butulkada biraz su var. There is Ay, sağ ol. Biraz. bir az. Hə, biraz tərcüməsini bilirik. Biraz bir neçə. Biraz bir. Few, few. Axı mən biraz o, yəni şey mənası su dedim axı. Hə, Su. Little. A little, little eşitmisən, düşünərək. Little də Nətər oldu? There is there is a little Little. a little water. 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 Water demir. Butulkada. Tulkada Tulkada bu cür. Butulka botuldur. Bottle. Bəs butulkada nədir? Bottle. In nədir bəs? In bottle. In the bottle. In the bottle. Belə demək olmaz ki, bot, ay da nə deyir o? Bot, yəni. Yox. Bəs yaxşı, sadə sual verirəm. Stolun üstündə qələm var. Stol. Table. Ay bax, cümlə nə There var? is. There is. Nə, A table. nə var o deməlisən də? Var. Qələm harda qaldı? Qələm. Hə, pencil Ay, sağ ol. There is a pencil. Qələm var. var. Harda? Harda? Stolun üstündə. Stol, table. On the table. Stol üstü harda qaldı ay bala? Ey. On the table. Yaxşı, stolun üstündə qələmlər var. Stolun üstündə qələmlər var. There is Bax, qələmlər dedim. Qələmlər. There are pencils pencil on the table. Cümlə qurtardı da nə qaldı fikirləşdim. Yaxşı, stolun üstündə qələm var idi. Var idi. Burada idi keçmişdədir. Burada there nədir? Was işlənir. There was. Aha. There was. Stolun üstündə qələm Hə, var idi. stolun üstündə qələm var idi. Pencil. E pencil. E qaldı təkdir. Pencil on the table. Bəs qələmlər var idi. Qələmlər var idi, qələmlər. Sual yox, sual vermirsən. Pencil. There are olacaq da. There are. Var idi dedi. Ay, danışma. Var idi, keçmişdən danışıram və Z cəmlə. Z was. Bax, was Were. cəmlə. There were Aha. a pencil Bax on mənə. the table. Were-dən sonra e gələr səncə? Danışmadım, mən başa sala bilmirəm gör. Hə? Were-dən sonra e gələr səncə? Were axı cəmliyi bildirir, e təkliyi bildirir. İkisi bir-birinə ziddir. There will be. There were. There were. There were. Sonra qələmlər. Qələmlər E pencil. Yenə də e deyirik. Pencil, pencil. S. Pencils on the table. Nə oldu cümlə? Nədir? There are on the are. Ar Yox, keçmişdən yox. danışır. There were pencils Bəs on the yaxşı. table. Olacaq necə deyərsən? Olacaq. Olacaq. There Hə, will- hə, there will will be be. Burada istərsən pencil da deyə bilərsən, pencil da deyə bilərsən. İkisini də verə bilərsən. A There will pencil fərqi yoxdur there will be on the üçün. table. Fərqi yoxdur. Ya işləmirsən testləri. Mən getməmişəm. Niyə? Belə açıb getməmişəm. Deyərdim gətirərdim də mən. Ay da əziyyət verir. Hə, yox, yox, mən daim yerdə qalım. Doğrudan. Öyrənirdim gecə ondan sonra. Ay nə pis oldu, çox pis oldu. Yaxşı, açın kitabları. Təşəkkür Ortaya qoy. Mən yazmışam. İndi Oxşaqallar başlayın görək. 5-5 oxuyaq. Mən nə bax? Mən buna başlayım. Hə, keç işləmədən sonra tər keçirik ora. Başla görək. İndi zeris ya da zerə ar qoymağı deyir. Hansını qoyacaqsan? There is. Niyə görə? Burada təkdədir. Nə təkdə olan? Təkdə olan Təkdə olan nədir? Bu nədir? Wardrobe. Ay sağ ol, malades. İndi orada bigi görsən, big isə aldatmasın. Big sifətdir. Onun heç təkə cəmə aidiyyatı yoxdur. Böyük deməkdir. Tərcümə elə görüm. There is a big wardrobe in my bedroom. Big. Burada böyükdür. Böyük nə var? Wardrobe. Bilirsən wardrobe. Wardrobe. Nədir? Şkafdır. Ay sağ ol. Harda? In my bedroom. Bedroom. Elə yataq otağında. Nə oldu indi tərcümə? Nədir? Big. Böyük. Bildim də onu. Böyük. Nə? Wardrobe var. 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 Harda? Nədir? Yataq otağında. My bedroom. Mənim otağım. Yataq otağım. Yataq. Keç ikinciyə. 15. Burada des qısa basacaq R-dır. Zero R. Cəmdədir. Bəli, malades. Zero R 15. Desk. İndi 15 nədir orada? 15. 15. Burada 15-ni. 15. Danışma. 15. 10 Mənim 15. 15. Sayın Hə, 15. Hələ mənim 15. sayı. 15. Yox, sən nə? 15. Sonra 15. var, nə var? Desk. 15 nə? Nədir? Nədir? Parta bizim sinif. Partisi. Aha. Sonra ikinci. O birisinə bax. İkinci, burada pilates. Burada zero R işlədir. Aha. Yox, yox. Plate. Yoxdur. Yoxdur. Plate. Yox. Plate. Kim deyər plate? Boş. Ay da boş. Qap. Boş. Boş qap. Cupboard. Board. Cupboard. Cupboard. Şkafda da. Şkafda da. Şkafda. Cupboard fincan Sensiz. şkafdır. Hə, sevmiş. Aha. Burada isə tresə baxacağıq. Bir də Aha. S var, cəmdədir. Aha. Zero R, sim, trees, in, nədir? Ör, garden. Aha. Ava garden. Nə deməkdir ava? Ava. Bax kimdən danışıram mən? Bizim. Bilmirdin onu. Bilirəm mən. Deyərdim. Nə deyəm, nə çevrim? Ha. Tərcümə elə. In our garden nə deməkdir? In our garden. Bu cümlələrdə cümlə axırdan qabağa doğru tərcümə olunur. Nə garden, garden. Üçüncü cümlədir. Danışmır, hə? Yox, garden. Otaqdır. Otaq. Qadın nədir? Bizim Qadın. bağçamızda Qadın bir bizim neçə Bağça, Bizim bağça, bağçamızda. bağça. Bağça. Bir neçə Nə var? nədir? ağac var. Ağac var. Şkaf var. Ağac var. Dördü. Burada ona dem zero R olur. Aha. Twin. 12. 12. O 20. 12. Mən 5 oxuyuram. Bəsdirində dayda. Nə var indi? Şilə təpəyə çıxarım sinə. Ha, 12. davam elə. 12 bilmirsən 20 deyirsən. 20 deyə 20. 20. Hə. 20 oldu 20 idi. Nə oldu indi? Twin burada 12. Nə var? 12 Monsi. Mons bilmirsən. Mən tərcümə. deməli. Amma Ay. Ay. 12 ay var. Harda? İl, İldə. Hə. Davam elə. 6. Gözü çəkmə, sənin işin bitmədi hələ. Başını çək. Ayaz. More sugar in my Aha. coffee. İndi burada səncə zeris qoyarsan yoxsa zera qoyarsan? Zerislə zeranın fərqini bilirsən Ayaz? Amma zeris təkdir. Ay, sağ ol. Zeri arçam. Cəmdədir. İndi burada da sən baxmalısan ki, ismi tapmalısan ki, görə bu isim təkdədir yoxsa cəmdədir, düzdür? Hə, hansı isimdir o? Coffee. Coffee ondan əvvəldə isim var axı hələ. Sugar da. Bilirsən sugar nə deməkdir? Şəkər. Düzdürmü? İndi bəli, maçı onsuz çıxırıq. Niyə görə? Çünki maç kəmiyyət bildirən sözdür. Onun şeyinə əlaqəsi yoxdur da, yəni tək cəmlə əlaqəsi. Əslində var ya, yəni nə mənada? Maç özündən sonra sarı bilmə tək isim gətirir. Sarı bilmə tək isim olduğuna görə avtomatik bura nə qoyacağıq? Mən burada tək Zeri is. Tərcümə eləyə bilərsən. Ev Var. Var. Aha, nə var? Şəkər, Şəkər var. Ay, sağ. Çoxlu şəkər var. My coffee, my coffee. Mənim kofemdə çoxlu şəkər var. İndi o birisini Onda də zero R olacaq. Niyə ar olur? In front of the sayılmır, coffee sugar. Aha, nə qoyacaqsan bura? Mən burada mən burada təkdədir. Nə qoyacaqsan? Z is. Təkdə olan nədir? Tək kar, maşın. Dəqiq. Ay sağ ol, düz deyirsən. Var, nə var? Maşın var. Maşın var. Harda var? In front of building. In front of-un tərcüməsini bilirsən? In front. In front of. Yaqub. Prepositionlarda keçmişik. Digər preposition. In front of ay da bil kənar Qarşısında. qarşısında. Opposite əks tərəf. Qarşısında. Yadımdan çıxmır. Yadına çıxıb hə? Mən də isim yaptım. Yəni qarşısında var building. Ayaz. Building. Building. Building-i də bilmirsən hə? Bəli, mən deyə bilirəm. Mən Əzza building nədir? Buldum. Mən də bina, bina. Bilmir, Müəllim, ismə ing artıranda nə olur? Nə? İsmə ing artıranda nə olur? İsmə ing artırmısan, fe'lə ing artırsan, isim əmələ gəlir. Burada start var. Yaxşı, davam elə. Var binanın qabağında maşın. Sonra A lot of Bəs burada stars ın kimi in tərcümə the olunur city. Binanın. Start. of da var da orada görmürsən. In front of qarşısı. Hə, burada nə qoydun? Mən burada sky səma mən. Yox, Hə, ora baxma, mənə qulaq as. Və stars da İki, Təkdə. xəttdən sonra gələn ikinci, üçüncü söz, maksimum 1, 2, üçüncü sözlərdə isim axtarıcı ilə ki. Hə, cəmdə Cəmdə, S həmin və S olanda feildə s olanda tək bildirir. Amma isimdə s olanda cəmi bildirir. Necə olacaq? R. Var, nə var? Çoxlu Nə var? Stars da Ulduz. Ulduz səmada. Çoxlu ulduz var səmada. Səmada. A lot of snow in the mount. Deyir çoxlu snow soy snow qar Snow qar. qar yağır. Axşam Dağda. Dağlar. Yağır nədir ki, abla? Zeris nə deməkdir? Yağır deməkdir. Zeris var. Ha, var. Dağlarda çoxlu qar var. Qar. Sonra o birisi. Volleyball match in our school. Voleyboldur. Voleybol Maç maçı olur məktəbdə də. olur yox, var. Var məktəbdə. Nə qoyacaqsan bura? Var. Is yoxsa are? Var. Var da. Is isə var. There is də. There is qoymalısan. Yaqub davam elə. İndi burada ora bax gözü çəkməklə. İndi suala salaq. Sual formasındadır. Is-lə zerə yerini dəyişəndə var yox olur var söz soruşur. Hə, Yaqub davam elə. Bəli, burada olacaq in Z. İs Z değil mi? İzcəyə. Çünki knife nədir knife? Elə bıçaq değil mi? Sahibinin tək isim. Tərcümə elə. Var. Mənim Bıçaq zerə var. sıra Harda? Mətbəx. Mətbəx, stol mətbəxində. Zerə sıra tipli cümlələrdə ancaq ismə bax. Sonra Sonra ondan mənim sonra horse gələn isim. On your uncle farm. Mən burada da in Z İzcəyə. iz Z iz olacaq. Tərcümə elə. Var horse. Horse At. mənim- Atdır. At varmı? At var sənin əminin Ferm. fermasında. Sonra Sonra en information information. information about your our school on this site. Mənim burada olacaq. Burada olacaq iz iz İzcəyə olacaq. Var information. İnformasiya varmı? İnformasiya varmı haqqında? Nə haqqında? Bizim məktəbdə bizim Məktəb haqqında. Bizim məktəb haqqında informasiya varmı? Harda? On this site. Bu Bu saat. bu Site-da bəli. Site ilə site-da. Sonra any any Wine. Wine left in the bottle. Mən burada olacaq in is Aha. Mən başqa var var Sual inkar. var Varmı? var mı? Wine bilirsən nədir? Var mı? Wine, wine. Kim deyər wine? Şərab. Məş, wine dediniz. Wine, şərab. Şərab. Ayşə. Va Şərab qalıbmı deyir? şərab qalıbmı? Harda? Bottle mənim. Bottle. Butulka. Butulka ya. Eyni olanda bunlar düzdür. Burada eyni varsa bunlar düzdür. O da ola bilər, hə. İkisi də ola Ola bilər. bilər. Ha, prosta şərtdə izləyə verib də, ona görə izləyəni görə. Sonra, In mirror in the living Sualın room. inkardır. hə. In Sonra 5. mirror in the living room. Mən burada olacaq is İndi mirror bilirsən tərcümə? Şey, güzgü. Bilmirsən, hə? Bilmirəm. Var Nə var mirror? Güzgü, güz, Güzgü varmı? güzgü var mı qonaqdan? Ha. Sonra davam elə qız. Bilir. Gözünüzü çəkmə nə orada. Bir dənə 9 var, başqa yerə bax. 6. Bir bax izləmirsən hə, Yağmur. Eybi yoxdur. En interesting film at Yağmurun the daşı. cinema. Today. Tərcümə. Maraqlı film yoxdur. Varmı? Maraqlı film varmı sinemada? Burada film təkdə olduğuna görə izləyə verəcək. Davam elə. Sən hara oxuyursan? Düzdür, davam elə. Animals is there, is there forest. Ay, Çoxlu sağ ol. heyvanlar meşədə var, vardı, var. Və heyvanlar təkdə olduğuna görə izləyə deyir. Arzuyadır. İzləyə dedin. İzləyə dedi. Mənim də orada İzləyə altıda dedim. dedim, mən izləyəni. 7-yi oxuyursan. Yeddini Nəsə. oxuyursan. Dedim ki, Yeddini indi oxuyuram, müəllim. Yaxşı, davam elə. Müəllim 7-yi Allah 7-yi hissə dedi. Yo, demirəm. Yaxşı da Yağmur, tərcümə elə, hə. Arzuya dedim. Tərcümə elə. Hə. Mən Tərcümə elədim də. Çoxlu heyvanlar Meşədə. meşədə var. Davam elə. How many students in the yard? Çoxlu şagirdlər həyətdədir. Burada how many olduğuna görə arzuya olar. Bəli. Neçə dənə deməkdir? Çox yox. How many nə qədər? Mən hissə yazmışam. Nəyə görə? Yarda görə. Təkinə baxmışam. Yarda görə. Ya belə yard gəlirsə qarşısına inzə gələ bilməz. Axı inzə olmasa. Burada studentsə bax. How much Bəli. milk in your tea? Tez ol. Çoxlu Çoxlu niyə deyirsən ay qız how much-a? Çaşdım, nə qədər süd Var. sənin çayında var. Burada izə olacaq. Onu elə. How many books in your bag? Nə qədər kitab var sənin çantanda? Aha. Burada da izə. Onu elə. Ya arzuya, arzuya. Üçüncünü davam elə. Birincidə mənim zero isn't olacaq, çünki orada təkdədir bu. M, Bəli. E var qabağında ona görə. Burada olacaq zero isn't museum in my hometown. Hometown. Deyir yoxdur. Muzey Aha. mənim Qəsəbəm. Hometown bütün nə deməkdir? Öz doğma yurt. Ev şey. Ev qəsəbəsi öz doğma yurdumda. Sonra. Burada ikincidə də mənim zero isn't olacaq. Ha. Orada olacaq yoxdur yemək şey Yəni cümlə burada axırdan başlayır da ən çox, amma məna bir başa düşür Müəllim, işte. bu cümlədə iki dənə inkarlıq olar. Eynidir heç deməkdir. Eyni zaten özü inkarlığa gedir də. Eyniyə görə elə zero isn't gətirdim də. 4. Burada olacaq zero are not many mistakes in your Exercise. exercise. Tapşırıqlar Tapşırığında tapşırığında Sənin tapşırığında çoxlu səhvlər var. Yoxdur. A bir dəqiqə dayan da. davam elə. Hara qalmışdım ya? Bu people insanlardan. Mən 6 dənə oxuyacağam. Bu mənim yeməkdir. Zero Tamam. burada da olacaq zero isn't. Niyə ay bala isn't deyirsən ki? People People insanlardır, cəmdədir. Sən niyə görə güldün ona? Tez ol. There are not any people in the street today. Ay, məsələn, Yanında küçədə 5-də oxuyur. çoxlu insan, küçədə insanlar yoxdur. Səndə bu cür Ay, sağ ol. insanlar Küçədə bu cür insanlar yoxdur. Altını da oxuyacağam mən, bu mənim çünki dediyim. Nə mənim bu tərcümə eləyərək. Testlərdə eləyəcəkdi, tez ol görək. Testlərdə Burada mənim eləyəcək. olacaq zero aren't. Ha. Nəyə görə? Mənim bu yazmır, Mənim bu yazmır, müəllim. Mənim bu cür mən həmişə yazıram. Mənim bu çox bu həmişə Yazmır, mən hamısını yazmıram. yazmışam. Davam elə Məhəmməd. Mənim building var burada, mənim cəmdə deyir binalar, ona görə zero are not olacaq. Tərcümə elə. Deyir, yoxdur binalar, binaların bizim kənd. Kənddə çoxlu bina, qədim binalar Bizim yoxdur. kəndimizdə. Sonra 7. Burada olacaq mənim Mən dördü zero başa düşmədim. zero are not. gəldi görə. Burada olacaq zero are not olacaq. Ha. 7-də. Deyir, yoxdur, çoxlu student şagirdlər in Harda? the school year, məktəbin həyətində. İndi. Yeni, indi. Zəhrimar yeni. Burada da müəllim olacaq, burada zero Mən 4 Danışırsan sən. is not olacaq müəllim burada. Deyir, yoxdur, biraz süd, Heç, heç süd. heç süd yoxdur. Harda? Mətbəxdə. Sonra 9. Burada da olacaq, zero are not olacaq. Deyir, yoxdur, bir Məşhur insanlar sinemada. Neçə Atıyorum da, o məşhur səhv insanlar eləyəcək. sinema. heç yoxdur. Heç yox. Sonra Burada there is not olacaq. Deyir yoxdur. Orange Heç. heç. Nə? Orange juice. Orange. Portağal şirəsi. Suyu. Portağal suyu. Harda? Məhəmməddən başqa. Z In that barrel. Barrel. In that barrel. Nədir barrel? Zət nədir? O Nədir bottle? butulkada. Burada deyil su yoxdur. Mənim burada dörddə deyir ki, burada isim gələrsə, indi pencil işlənir. Zətin düzdür. Mənim burada nədir? Əza. Fe'l isimdən başqa fe'l şey gələrsə, Çətin işi mənim. zərə is not işlənir. Burada mənim mən də heç başa düşmədim. Biraz Burada sual. nə deyir. Bax indi. Birinci qabağına çıx qoyub. Nə? Çıx qoyubsa Mənfi. inkarda, sual qoyubsa sualda işlədəcək, Plus. müsbət qoyubsa təsdiqdə. Ay sağ ol. Şərfə baxanda Hə, bilir. başa düşdün? Hə. Nəyə başa düşdün? Deyir ki, mən Heç nə. Hə. Əza. İndi bax, mənfi qoyubsa, Hə, sözü olur. İnkarda. İnkarda. Sual qoyubsa. Sual qoyubsa sualda, Müsbət. Müsbət qoyubsa təsdiqdə. İndi orada birinci sözümüz nədir? Bərqi görsən, bərk. Hamı testə baxar. Bərqi görsən, Bəli, çanta. Təkli cəmdir. Çanta mənim təkdir. Düzdürmü? Axırda heç yoxdur da. İndi yoxdursa və çıxdadır da, düzdür? Zərə Aysa. İndi təklərlə nə işlənirdi? Zeris işlənir, yoxsa zera? Mənim zeris. Ay sağ ol, düzdürmü? İndi birinci nə gələcək onda? Zeris. Sonra. Dedik ki, çıx var qabağında. Bəli. İzdən sonra nə gələcək? Zeris. İnkarlığı da. Zeris is. Ay, inkarlıq. Hə, inkarlıqda olacaq. Bax. Bəq olacaq. Bəq, bəq. Zeris, bəq. Ay. İnkarlıq nədir? Not qaldı axı. Hə, hə. Is not. There is Hə, not. there is not on the Bəqanı. Hə. There is not back on the girl. Chair. Chair. Stol, stula deyir, çanta yoxdur. Özü də bəqin, bax bəq indi salə bilən tək isimdir, hə. Onun qabağına e qoyacaqsan. O ikidə. İkidə bir dəqiqə burada cəmlik var. Suala Ay verəcək. sağ ol. Və sual var, düzdür? Bəli, burada olacaq. Yerlərini dəyişəcək. Ar, Bir dəqiqə. Burada gələcək zero. Arız. Ar, düzdürmü? İndi Zera. zeradır da, hə. Zera. Zera sualda arla z yerini dəyişir. Onda birinci nə gələcək? Ar, R Z-yə. R Z-yə cat is Aha, on on Z. the sofa. Aha, divanda cat bilirsən nədir? Pişik. Ay sağ ol, pişiklər var. Pişiklər var divanda. Ay sağ ol, 3 elə. İndi 3 plus. Plus-sa nə olacaq? Müsbətli olacaq, düzdürmü? İndi burada baxırsan orange sözünə. Orange sözü təkli cəmdir, Orange. Mənim arxasında söz var. deməli cəmdədir və müsbətdədir. İndi orange-sə zeris zera hansı olacaq? Zeris zera zera. Ay sağ ol, çünki cəmdədir. Bu nədir? Onda müəllim? Orada olacaq zera qap. Aha. zera Var. Hə. Bu da sofa, divanda. Not baxın qabağını üstə qoy, baxın notlu lazım deyil. Zera sonra zera organ aha, organ orange bubble. Qabda deyir, nə var? Qabda var. Neydi? Orange bilirsən orange-in mənasını. Portağal. Portağal. Portağallar. Birinci 4 elə. Orange dedim mən. Yaxşı. Orange demədim. Düzəltdim. 4 elə. Es Bax. Sakit. Təsdiq olur. İndi 4-də qabağına çıx qoyub Bəli. nə olacaq? Təsdiq. Təsdiq. Çıx olanda nə olurdu? İnkar olur. İnkar, inkar. İnkar olurdu. Onda birinci indi bax birinci sözümüz gələn söz people danışmır heç kim öyle. People insanlar. Düzdürmü? Təkli cəmdir. İnsanlar mənim cəmdir. Düzdürmü? Malades. Hələ tələsməyin. 15 dəqiqə işləyib. Neçə müəllim? 11-ə. 11-ə. Ola bilməz. 12-yə. Ola bilməz 12 olur. Mənim 12 işləyib. Hayır, Mənim yox 12. Ay müəllim, mən İBT eləsinə. Yaxşı. Evet. İndi cəmdədir, düzdür? Bəli. Cəmdədirsə zera nə gələcək? İz yoxsa ar? Ar. Ar. Ay, qabağında çıx var. Ardan sonra inkarlığımız nə idi? Not. Zera not, sonra people in the street. Ay sağ ol. 5-də Hə, 5-də burada sual olacaq. ay sağ ol. Ona görə də Sualda new, olacaq neyvə mənim new student görsən, new student. Student nədir? student şagirdlər. Təkdir də, hə? Biz nədən istifadə Yox, edirik? təşkil yox mənim. Niyə ki? Student şagirdlər. Axı cəm axırısı yoxdur axı. Mənim bu bir nədir mənim people. People özünün içindədirsə. Hə. O həmişə cəm olansa, axırına yazmırlar onu. Hə. İndi People. Student təkdədir də, hə, axırında S yoxdur. Zerisdən istifadə edəcək, düzdür? Burası sual formasında. Zerisdə sual formasında nə hansı dəyişiklik baş verir zerisdə? İzə. İz keçirdi Z-dən qabağa. Keçirdi. İz. Z-yə. İz Z-yə P. Mənim bunlar tək işləyir. İz Z-yə never. Mən test işləyirəm. Hərəsi bir dənə başa düşmək. Baxım görüm. Çətindən başlayaq. Mən sifəti gələn səfər Müəllim, keçəcəm. Yox. 60-dan başlayım. Nə varım mən? Qalmalıyam üstündə ancaq. Mən gələn səfər keçəcəm. Bir ildə bir kitab qurtaramıyorsunuz. Mənim Hələ bilsən nə qədər şeylər var. Davam elə. Mən birdən başlayım. Sifət zərf qalıb bir dənə. Doğrudan. bəli. Müəllim, Hazırlaşırıq. gəlsin səfər Başqa keçəcəm. kitab alırıq müəllim. Ay müəllim, qalsın be. Əziz davam elə Yusif. Mən qalsın. Hə. Mən burada ferimdir. Ferimdirsə burada Ay, sağ ol. təkdədir. Zerə is. Farımdır. Fara burada İz qoyacaqsan. İki elə. interesting. Interesting burada cəmdədir. Təşkil ya. Oxusa müəllim. İncə baxmışam müəllim. Ay bala. Bax hə. Interesting maraqlı deməkdir. Maraqlı demirəm, sifətinizə də baxmırsan. Zeris. Aya. Bir oxumadı xeyr. Aya. Interesting sifətdir. Onun təki cəmə nə aidiyyatı var? Interesting maraqlıdır. Mən maraqlıdan sonra nə gəlib? Kitablar. İz nə deyirsən bəs? Mən. Şeydə. Rooms. Hə. Rooms gəldiyinə görə burada serar. Ay sağ ol. Burada supermarket, supermarket təkdədir. Zerə is. İz davam elə. 4-4 oxuyaq. 5 4. 4-4. Mən bir 4 oxuyurdu da, yazıq 4 4 Dedi də iz. My cars in or İsmə bax, cavabı deyir gedən. Mən cars-dir, cəmdədir. Ay, sağ ol. Orada R o. Düzdür. Mən də mənə qulaq as. Hansı variant? Mən burada Eşit. R, mən C da R. C variantı. İndi mənə qulaq as. Ay. Mən, Danışma. A variantı müəllim. Mənə qulaq as. Ay Ayaz. mən burada R. R Z R Z Z-dən qabağa hansı hallarda keçirdi? Sualda. İnkardır. Mən son. Sualda keçmirdi R Z-dən qabağa. Hə? Suallıq yoxdur axı R R Z-yə niyə deyirsən ki, ora bax. Niyə R Z-yə deyirsən ki, suallıq yoxdur axı. Sual olsaydı hə C variantı idi. 6. 6 E. Two rooms and a big hall in our homes. Burada mən Ay, sağ ol. cəmdədir. Orada da Z R olacaq. Bəli. B variantı. B variantı. Çünki C ola bilməz. Axırda su olsaydı C olardı. Okay. İndi orada E-də var, mənə qulaq asın. E big hall. Hall çağıra bilən tək isimdir. Amma biz demişdik ki, birinci gələn ismə baxırıq, Rumsa baxırıq. Təkcə tək cəmcə cəm sonra. Həm də orada 7 5 A 5 school daha for cəmdə. being Seçilmiş. students in Baku. Burada mən məktəb təkdədir. Ay, sağ ol. Orada iz. Ay, sağ ol. olacaq. A variantı. İz. Ay bala. Sualdır bu. Mən bir xeyr, mən C sual axırda sual var. mən xeyr. Bəs niyə görə izi birinci gətirirsən? Müəllim, mən buna bax, 6-ya bax, yuxarı bax. Aşağı mən. Yuxarı bax. 7. Yox, burada. 7 cavab nədir? Mənim 7-də mənim C. 8. 8. How my how many horse in adı mən burada sual olacaq. Horse. Ha. Mən burada tək Cavab nə oldu? Mən burada R R mən R Z-də. Ay sağ ol. Çünki həm sualdır, həm də ki horse görürsən, horse yazılıb orada. O cəmdə olduğuna görə Arzin 9-u davam edin. Mən a lot of snow in the in winter in Moskva. Mən burada olacaq. Ha. Zeris olacaq mən. Ha. Zeris. Nəyə baxıb dedin ki onu? Mən snow Ha, bax. onu elə. Ona a big restaurant in yo our street. Mənim burada olacaq. Zeris olacaq da. Hə də çünki restoran təkdədir. Təkdədir. 11. 11. How many days in a week? Mən burada olacaq. Arziyə olacaq mənim çünki sualdadır. Ha, həm sualdadır, həm də Burada deyiş days, burada cəmdədir. days. Deyiş həm də cəmdədir. 12. Is nice garden in front of our house. House. Mən burada olacaq. Sir. Is Z olacaq. Yox, A, Z is olacaq. Sualdır ki, Xeyr, mənim Z is olacaq. Mən hələ mən düz yazmışam. Hələ ki düz. 12. Hamısı bilirsən. Ev 12 mən oxuyuram. Də, hə, 12 oxusun. Gözü çəkmədə kitabda. Nasıl adamsın? Fountain nədir mənim fountain? Fontan. Fountain in the middle of the park. Parkın ortasında fontan var. Var. Burada müəllim fontan təkdə olduğuna görə There is verir. Ha. Fontan isimdir mənim. Orada fontan da. Fontan. Fontan, fontan. Fontan. How many years in a Century. century? Burada how many olduğuna görə, həm də years olduğuna görə Olmadı. Baxım, ha, years deyirsən, ha, elə bildim. olduğuna görə are there olacaq. Aha. A post office on the left of the street. Post office post Ofisdə təkdədir. Ofisdə, ofisin sağında, Küçənin sol, solunda, küçənin solunda küçənin solunda post office var. post office var. Cavab nə oldu? Nə danışırsan? Post office təkdə olduğuna görə there is. Dəm dəqiqə. Haradır da? Mənim post office. Mən 13. 15 ya. 15. Bəbəyə basıb çıxaracam mən sən hə. Post office. Hə. Post office. 16. How many Orada nə oldu months 15-də? there is Tez ol. in a year? Burada months cəmdə olduğuna görə are there olacaq. Bəli. Davam elə Firava. 17. Many colorful flowers in our garden. Burada colorful many burada cəmdə olduğuna görə there are olacaq. Ha. Burada deyir ki, çoxlu rəngli bağçada çoxlu yox, bağçada Bizim rəngli bağçamızda çoxlu rəngli güllər var. güllər var. Var. Burada olacaq burada da mən zerar yazmışam. Arını yazdım. Nəyə yazmısan? Baxıb yazmısan ki. Zeri olmalı mən məsələn. Bread Burada təkdədir colorfuldur müəllim. ki. Burada colorful təkdədir. Ha, o 3 gündə qurtarmışıq. Ha, bunlar bəli. Sən nə qarışdırmısan ha? Yollar səhvdir. Hə, bread təkdədir. Nəyə görə ar yazsan, e? Davam elə. Mən bir çörək də. Ha, təkli sayılmır. Mən onu oxuyuram. How many seasons burada olacaq are there? Düzdür. Mənim 20. sual düzmü söyləyir. Arziyə, ona görə arziyə verdi də. Zera Elə demədi zera. axı. 20. 20-də olacaq a lot of interesting. Burada interesting. Can yanı. Gəlin görüm nə dedin sən? A lot of. Interesting təkdədir. Mən a lot of. Nəyə A də lot tofu? of çox olduğuna görə Ha. cəmdə yox. Cəmdə. Zera is. Məsəl Black Ha. place var. Elə tofa baxmırsan. Elə tof ikisi də gətirir onsuz da. Place. Places-i görmüsən cəmdədir. Interesting səndə nə Yusuf kimi şey maraqlı yerlər. Gəncədə maraq, çoxlu maraqlı yerlər var. Zerar olacaq. Hə. Places-ə bax, hə, sifətə baxma. Davam elə. Mən 20. Mən elə tofa baxıb düzəlmişəm. Elə tof özünə elə tofa ikisi ola bilər. Ola bilməz. Elə tofa sonra rəsmə bax. 21. Many shops and Mən Oxudum da 4 dənə. 21 many shops Elə 25. and houses in out street. Burada mənim A variantı olacaq. Z var. Cəm olduğundan. Many people in the department Store. story. Burada da mənim zero R olacaq. Bəli, people cəmdədir. Zero rooms in out country house. Burada da room cəmdə olduğuna görə zero R olacaq. Sonra 24 space special special. special programs for kids on TV. Burada da seri A olacaq. Nəyə A görə? variantı. Programmesə görə. Bəli. 25 az daha. Ki, xüsusi 25 proqramlar a lot of uşaqlar Üçün var. Book less in the Aha. or class. School- Mənim burada school zero var. R olacaq. Bəli, nəyə baxıb Çünki dedim? mənim burada bu Shelves var. shelves var. Sonra Kitab şkafı. Rəf, rəfi. əslində olmalıdır. have S student Danışma. Aha. students in the Classroom. classroom. Burada olacaq zero R. Ay sağ ol. Çünki Çünki mənim students cəmdədir, Cəmdədir. malades. 27. 27 bir dəqiqə. How my Many rings. rings on the Rings of basılı less da. food. Mənim burada da zero R olacaq. Yəni hansı danışma, hansı variant? Danışma. Mənim Hansı variant? C variantı. Mənə qulaq as. Axırda sual işarəsini görsə, Bəli. o olanda Təsdiq yerlər sualdır. fərqli olur. Sualda axı, sual olanda demişdik R nə edir? Is, R R, was. keçir qabağa. Keçir qabağa. Yəni R hansı? zero olacaq. Bəli, B variantı 28. 28-də olacaq. Are some days in Are the some or days- Danışma da. some board in the classroom. Smartboard. Smartphone in the classroom. Burada Aha. olacaq zero is. Ay sağ ol. Niyə görə? Çünki müəllim Is smartboard nədədir? Smartboard Təkdədir. Təkdir.